izleyiciler, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bir daha xəbərdarlıq edirik ki, Ermənistan tərəfinin Azərbaycan ərazisinə hərbi təyinatlı yüklərin daşınması, Ermənistan silahlı qüvvələrinin şəxsi heyətinin göndərilməsi və detorasiyanın dərhal və bir dəfəlik son qoyulmalı, Ermənistan qoşulları ölkəmizin ərazisindən tam çıxarılmalıdır. Bu saat az xəbər verir ki, bu barədə Azərbaycan Müdafiə Nazirliyinin Rusiya Müdafiə Nazirinin ötən gün Xancəlində xələfli turşusu torpaq yolunda baş vermiş silahlı insidentlə bağlı yaydığı bültəndə münasibətində bildirib. Əks təqdirdə Azərbaycan tərəfi bütün imkanlarını istifadə etmək, qeyri-qanuni silahların silah edilməsi və zərərçəkmə istiqamətində qəti zəruri tədbirlər görmək məcburiyyətində qalacaq. Ermənistanın bu kimi əməlləri hərbi təcavüzün davam etdirilməsi kimi qiymətləndirilir. Baş vermiş hadisələr və Ermənistan ölkənin suveren ərazilərinə qanunsuz hərbi daşınmaları davam etdirilməsi Azərbaycan ərazisində olan Laçın yolunda nəzarət rejiminin təmin edilməsinin zərurətini bir daha təsdiq edir.